Salam, Real Intervyu efirdədir. Fransa Milli Assambleyasının üzvləri Azərbaycanda rəsmi səfərdədirlər və biz hazırda həmin nümayəndə heyətinin üzvlərindən biri, Fransa Milli Assambleyası Milli Müdafiə Şurasının üzvü, eyni zamanda vaxtilə Fransa Milli Assambleyasının vice spikeri olmuş xanım Carol Biro-Bonnard'la söhbətləşəcəyik. Hello, madam, welcome to Azerbaijan. Xanım Bernard, Azərbaycana xoş gəlmişsiniz. Təşəkkür edirəm. Qeyd etdiyiniz kimi, mən Fransa Milli Assambleyasının Milli Müdafiə və Silahlı Qüvvələr Komitəsinin üzvüyəm. Azərbaycana səfərinizin məqsədini açıqlaya bilərsinizmi? Bəli, sizə Azərbaycana gəlişim barədə məlumat vermək istərdim. Mən bura gəlmişəm ki, ölkəniz haqqında geniş məlumat əldə edim. Bura xüsusilə siyasi, diplomatik məlumatlar aiddir. Burada baş verən hər şeyi, baş vermiş münaqişəni yaxından ətraflı şəkildə öyrənmək mənim üçün çox vacibdir. Siz Azərbaycana rəsmi səfərinizdə kimlərlə görüşdünüz? Yəni, hökumət rəsmiləri, parlament nümayəndələri. Buyurun. Biz səfər çərçivəsində parlamentin sədri, deputatlar, bəzi məsul şəxslər, Xarici İşlər Naziri, Mədəniyyət Naziri, eyni zamanda prezidentin köməkçisi ilə görüşdük. Voilà les personnes que nous avons rencontrées. Azərbaycanla Fransa arasındakı siyasi əlaqələri necə qiymətləndirirsiniz? Hesab edirəm ki, biz dost Azərbaycanla münasibətləri yenidən qurmalıyıq. Bu çox vacib məsələdir. Şəxsən mən hesab edirəm ki, Fransa hökuməti əvvəllər Azərbaycanla münasibətlərini tam qiymətləndirə bilməyib. Biz də elə iki ölkə arasındakı bütün münasibətləri, əlaqələri yenidən qurmaq üçün buradayıq. Bilirsiniz ki, Azərbaycan 30 il ərzində işğal altında olan torpaqlarını azad etdi. Siz Azərbaycanın qələbəsindən sonra Qarabağdakı bugünkü vəziyyəti necə qiymətləndirirsiniz? Sualınıza cavab olaraq deyə bilərəm ki, qarın yağması ilə əlaqədar biz Qarabağa gedə bilmədik. Biz Azərbaycanla Ermənistan arasında məsələnin sülh yolu ilə həllinin tərəfdarıyıq. Oradakı vəziyyətə qanunlar çərçivəsində kömək etməyə hazırıq. Orada tarixi abidələrin dağıldığını eşitdim. Bu çox vacib məsələdir. Mən hələ də şokdayam. Abidələrin dağıdılması yol verilməzdir və UNESCO bunları mütləq öyrənməlidir. Mais également par son amitié avec les deux pays. Bu mövzunu davam etdirək. Bu dağıdılmış Ağdam məscididir. Görürsüz? Bəli, bizdə belə oxşar fotolar çoxdur. Azərbaycan Respublikası Mədəniyyət Nazirliyinin hal-hazırda Qarabağda monitoring qrupu işləyir. Elə abidələr var ki, ümumiyyətlə tapılmayıb. Yəni, onlar 30 il ərzində Ermənistan Silahlı Qüvvələri tərəfindən dağıdılıb. Azərbaycan 30 il ərzində monitoringlərin aparılması üçün UNESCO-ya müraciət etsə də, onlar bizim sorğumuza cavab vermədilər. Amma Azərbaycanın qələbəsindən, işğal altında olan torpaqlarını azad etməsindən sonra UNESCO missiya qrupu göndərməyi qərarı alır. UNESCO-nun müharibədən sonraki bu reaksiyasını necə qiymətləndirirsiniz? Bəli, görürəm. Bəli, doğrudur. Əsas məsələ fakt budur ki, bu baş verib. Tarixi abidələr dağıdılıb. Biz bundan təəssüflənirik. Amma mən və həmkarlarımın əsas məqsədi odur ki, onları düzgün qiymətləndirək, gələcək işlərimizi müəyyənləşdirək və öz dəstəyimizi göstərək. Qeyd etdiyim kimi, siz Fransanın Milli Assambleyasında Milli Müdafiə və Silahlı Qüvvələr Komitəsinin üzvüsünüz. Azərbaycanla Fransa arasında gələcəkdə təmsil etdiyiniz hərbi əməkdaşlıq sahəsində hansısa məsələlər gözlənilirmi?
Hazırda iki ölkə arasında söylədiyiniz əməkdaşlıq halları yoxdur. Amma bizim səfərimiz bu sahəyə öz töhfələrini verəcək. Mən təmsil etdiyim komitə qarşısında bu sahə üzrə bəzi işlərin görülməsi ilə bağlı vəsatət qaldıracam. Bunu necəsə təşkil edəcəm. Un sujet particulier sur l'Azerbaïdjan et sur la résolution du conflit qui a eu lieu il y a quelque temps. Oui. Fransa Minsk qrupunun üzvüdür. Qarabağ problemi keçmişdə qaldığı halda Fransanın Minsk qrupundakı rolunu necə qiymətləndirirsiniz? Ümumiyyətlə Fransanın Minsk qrupundakı rolu bundan sonra necə olacaq? Mən qanunverici hakimiyyətin Fransa parlamentinin üzvüyəm. Hökumətin adından danışa bilmərəm. Amma Fransanın Avropa və Xarici İşlər Nazirinin yanında dövlət katibi Jean-Baptiste Lemian yanvar ayının sonlarında Azərbaycana səfər edəndə iki tərəfli əməkdaşlıq məsələləri ilə yanaşı bu barədə də danışıb. Fransanın dost mövqeyi ölkəniz üçün faydalı olan qərarların qəbulu deməkdir. Des résolutions qui soient bien en place et qui soient justes. Xanım Bernard, müsahibəyə görə minnətdarlığımızı bildiririk. Qeyd edək ki, Real Intervyunun həmsöhbəti Azərbaycanda rəsmi səfərdə olan Fransa Milli Assambleyasının Milli Müdafiə Komitəsinin üzvü xanım Carol Biro Bonard idi. Salamat qalın.